Azərbaycanda seksual zorakılığa məruz qalan insanlar, daha çox qadınlar bu haqda şikayət eləmirlər, çünki bu haqda danışmaqdan qorxurlar. Bu mövzu tamamilə qapadılmış və normallaşdırılmış bir mövzudur, yəni danışılmayan bir mövzudur. Seksual zorakılıq bir şəxsin başqa bir şəxsi seksual akta məcburi şəkildə və öz gücündən istifadə edərək cəlb eləməsidir. Bura hər hansı bir seksual hərəkət daxildir. Yəni bu cinsi qısnama ola bilər, sözlə olan zorakılıq, cinsi zorakılıq ola bilər, hər hansı bir seksual nəzarət ola bilər. İstənilən formatda və seksual zorakılıq hər yerdə baş verir. Evdə baş verir, küçədə baş verir, iş yerlərində baş verir. Seksual zorakılığı baxmayaraq ki, seks mövzusu, yəni cinsi əlaqə mövzusu Azərbaycanda kifayət qədər tabu mövzudur, danışılmayan mövzudur, amma nədənsə paradoksal olaraq seksual zorakılıq olduqca yayğındır. Yayğınlığını ölçmək mümkündürmü? Təbii ki, yox. Azərbaycanda seksual zorakılığa məruz qalan insanlar, daha çox qadınlar bu haqda şikayət eləmirlər, çünki bu haqda danışmaqdan qorxurlar. Bu mövzu tamamilə qapadılmış və normallaşdırılmış bir mövzudur, yəni danışılmayan bir mövzudur. Ona görə hesabatın aparılması və ümumiyyətlə bilmək ki, nə qədər insan seksual zorakılığa məruz qalır, seksual qısnamaya məruz qalır, bunu ölçmək demək olar ki, bizim kontekstdə mümkünsüzdür. Qlobal olaraq dünyada hər 3 qadından biri zorakılığa məruz qalır və bunu daha çox öz yaxın partnyorları tərəfindən olan zorakılıq olur. Yəni daha çox yaxın partnyorlarından zorakılığa məruz qalırlar. Amma bu ümumi zorakılıqdır. Yəni bu zorakılığa həm psixoloji, həm fiziki, həm seksual zorakılıq daxildir. Hətta bu statistikanın içərisində belə sırf seksual zorakılığı müəyyənləşdirmək və aydınlaşdırmaq ki, nə qədər qadın seksual zorakılığa məruz qalır mümkünsüzdür. Amma bizə ümumiyyətlə bu statistikaların olması və ya olmaması çox da fərq eləmir. Çünki məlumdur ki, Azərbaycanda son vaxtlarda xüsusilə seksual qısnama, seksual xarakterli hərəkətlər və qəsdən, yəni insanların cinsiyyətinə görə diskriminasiyaya məruz qalması və alçaldılması, seksual olaraq alçaldılması çoxalıb. Bunun qarşısını almaq, ümumiyyətlə bu konteksti yaradan nədir? Yəni kontekst hardan başlayır? Zorakılığın səbəbi nədir? Cinsi zorakılığın? Cinsi zorakılığı yaradan səbəblərdən biri, ən başlıca səbəblərdən biri gender əsaslı stereotiplərdir və bunu normallaşdıran faktorlardır. Birincisi gender əsaslı zorakılıq, yəni gender əsaslı stereotiplər deyəndə nəyi nəzərdə tuturuq? Maskulinlik rolunun, yəni dominant olmağın kişilik hesab olunması, yəni kişi xüsusiyyəti hesab olunması, passivliyin isə, tabeçiliyin isə qadın rolu hesab olunmasıdır. Bundan irəli gələrək də bir kişinin, bir qadını məcburi olaraq cinsi əlaqəyə cəlb etməsi və yaxud da ki, ona qarşı hər hansı bir seksual akt etməsi normal hesab olunur. Çünki o dominantdır, onun gücü var, o bunu digərinə qarşı həyata keçirə bilər hesab olunur. Təəssüf ki, və əslində dominantlığı verən nədir? Yəni həmin gender rolları hansı ki, maskulinliyə bu dominantlığı verir, bunun təməlində dayanır güc. Bir insan başqa insana qarşı gücünü və nəzarət mexanizmini istifadə edərək ona qarşı zorakılıq eləmək şansını özündə tapır, yəni bu gücü özündə hiss eləyir. Amma qarşı tərəf, yəni zorakılığa məruz qalan tərəf, hədəf də bunu normal hesab eləyə bilir, çox vaxt və yaxud özünü gücsüz hesab edir və buna qarşı heç bir mübarizə apara bilməyəcəyini düşünür. Ona görə də zorakılıq baş verdiyi andan etibarən davamlı şəkildə davam eləyə bilir. Yəni bir dəfə baş vermiş zorakılıq, hətta deyək ki, sözlə baş vermiş cinsi zorakılıq belə davamlı şəkildə davam eləyə bilir, bunun qarşısını almayana qədər. Zorakılığı yaradan kontekstlərdən biri də həmçinin bunu normallaşdıran digər faktorlardır. Deyək ki, media və pop kulturadır. Media və pop kultura davamlı şəkildə qadınları seksual obyekt kimi göstərməyə çalışır və bunun fonunda qadın bədəninin hansısa bir kişiyə məxsus olduğunu, qadın bədəninin obyekt olaraq tamamilə istifadə oluna biləcəyini göstərməyə çalışır və yenə də əlbəttə ki, təməl olaraq qadını gücsüz bir varlıq kimi, gücsüz bir gender kimi göstərməyə çalışır. Bu mediada gördüyümüz bu obrazlar, bu görüntülər də təbii ki, seksual zorakılığı normallaşdıran əsas faktorlardan biridir. Bundan başqa zorakılığı
formalaşdıran faktorlardan biri də həm də ümumi kontekstdir. Ümumi kontekstləri nə nəzərdə tuturuq? Ölkədə, yəni olan yerdə və ya icmada və ya cəmiyyətdə nə qədər bərabərsizlik var. Bərabərsizlik deyəndə bura həm sinfi bərabərsizlik nəzərdə tutulur, həm hər hansı irqi bərabərsizlik nəzərdə tutulur, gender bərabərsizliyi nəzərdə tutulur. Bütün bu bərabərsizliklərin ortasında zorakılıq tamamilə normal bir akt kimi qəbul olunur və niyə xüsusilə vurğulamaq lazımdır bu bərabərsizliyi? Çünki bərabərsizlik aqressiyanın əsas səbəblərindən biridir və bərabərsizliyin fonunda zorakılıq edilmək və xüsusən də o kontekstdə ki, mədəni zorakılıq da var, yəni qadına qarşı zorakılıq normal hesab olunur və bir də plus bərabərsizlik var, cəmiyyətdə və ədalətsizlik çoxdur. Bu zaman zorakılıq yenə də normal bir davranış kimi, normal davranış hesab olunur. Əlavə olaraq müharibə şəraitində qeyd etmək lazımdır. Müharibə də eynən zorakılığı normallaşdırmasını sürətləndirir. Çünki müharibə zamanında çoxlu zoraki aktlar baş verir, amma eyni zamanda müharibə zamanı və müharibədən sonra postkonflikt situasiyasında aqressiya çoxalır və hegemon maskulinlik yüksəlməyə başlayır. Hegemon maskulinlik nədir? Yəni həmin bizim bildiyimiz o kişiliyin daha da hegemonlaşması, daha da üstdə olması və digər bütün gender rollarını üstələnməsidir. Hegemon maskulinlik yüksəldiyi vaxtda təbii ki, yenidən bir kişinin bir qadına qarşı zorakılıq edilməsinə bəraət qazandırılır. Yəni bu bəraət üçün zoraki kontekstin, yəni militar kontekstin olması da önəmlidir. Zorakılıqdan danışanda ona görə biz birbaşa zorakılıq, yəni seksual zorakılıq birbaşa zorakılıqdır. Bir şəxsin digər bir şəxsə qarşı birbaşa elədiyi zorakılıqdır. Amma biz təbii ki, mənzərəni bütövlükdə görməliyik və bütöv mənzərə bir şəxsin digər şəxsə elədiyi zorakılıqdan ibarət deyil. Bütöv mənzərə onun arxasında dayanan kontekstdən ibarətdir. Kontekst də belədir: ədalətsiz, bərabərsiz və eyni zamanda gender gücsüz, yəni genderi gücsüzləndirən bir kontekstdir. Təbii ki, feminin gender rollarını gücsüzləndirən bir kontekst. Bu kontekstin fonunda zorakılığın qarşısını necə almaq olar? Zorakılığın qarşısını alması üçün birinci variantlardan biri, yəni uzun zamandır danışılan və təklif olunan variantlardan biri oydu ki, cəza mexanizmləri işləməlidir. Yəni zorakılıq edən şəxslər cəzalandırılmalıdır ki, müəyyən mənada onların davranışına təsir eləsin və daha ədalətli bir cəmiyyət qurulsun. Amma gəlin baxaq, cəza mexanizmlərinin sərtləşdirilməsi və yaxud da ki, hətta həyata keçirilməsi deyək, həqiqətən də zorakılığın qarşısını alacaqmı? Əgər ki, gender münasibətləri hələ də bu cür davam edəcəksə, əgər ki, hələ də qadın gücsüz, passiv, tabeçi göstəriləcək, amma kişi dominant, güclü və tabe edən olaraq göstəriləcək. Bu gender rollarının fonunda təbii ki, heç bir cəza mexanizmi zorakılığın qarşısını ala bilməyəcək, eyni zamanda bərabərsizliyin qarşısını ala bilməyəcək. Əlavə olaraq cəza mexanizminin özü belə nə qədər reabilitativdir və nə qədər insanların davranışını dəyişməyə kömək edir. Bu da çox böyük sualdır. Çünki ədalətli məhkəmə sistemi olmayan bir yerdə cəzanı alan şəxs də əlbəttə ki, yenə də ən gücsüz şəxs olacaq. Biz buna həmişə misal olaraq danışanda deyirik ki, əgər cəzalandırma mexanizmi yüksəlsə, birinci həbs olunacaq şəxs ən gücsüz, məsələn deyək ki, qaradərili bir miqrant kişini həbs eləmək daha asandır və onun boynuna hansısa günaha qoymaq daha asandır. Nəinki deyək ki, bir elit, varlı bir ağdərli kişinin. Yəni təməl olaraq gücü göstərən faktorlardan biri təkcə gender deyil, eyni zamanda irqdir, eyni zamanda maliyyə vəziyyətidir. Bunlar da gücün göstəricilərindən biridir. Və yaxud deyək ki, Azərbaycanda zorakılıq edən, cinsi zorakılıq edən bir şəxsin cəzalandırılması hansı formatda baş verir? Əgər o insan gücsüzdürsə, heç bir gücə malik deyilsə, tamamilə kasıb bir icmadandırsa, onu çox rahatlıqla qəddarcasına cəzalandıra bilərlər. Amma bir insan imtiyazlı icmadandırsa, imtiyazlı qrupdandırsa, onun cəzalandırılması heç baş vermir. Ümumiyyətlə çox yüngül və yaxud da ki, yola verən bir cəza mexanizmi onun üçün işləyir. Yəni cəza mexanizmi ədalətli deyil və təəssüf ki, ədalətsizlik davam etdikcə bu zorakılığın qarşısını almayacaq. Əsas variant nədir? Bəs onda nə etməliyik? Əsas variant birinci növbədə qadınların mübarizəsidir. Yəni qadınların mübarizəsinin birləşməsi və bu haqqda danışmasıdır.
Buna misal olaraq biz Me Too hərəkatını görə bilərik dünyada. Me Too hərəkatı, yəni həm də mən də deməkdir. Me Too hərəkatı ilk dəfə idi ki, qlobal səviyyədə seksual zorakılığın bu qədər açıq danışılması ilə nəticələnmişdi. Me Too hərəkatı zamanı ilkin olaraq yenə də hansısa əslində kifayət qədər imtiyazlı bir qrup incəsənət insanları, qadınlar, onlara qarşı olan seksual zorakılığı şikayət eləmişlər, bu haqqda danışmağa başlamışdılar. Amma daha sonra bu hərəkat genişləndi və hər kəs qoşuldu hərəkata. Çünki demək olar ki, qadınların əksəriyyəti nə vaxtsa cinsi zorakılığa məruz qalıb və bunu işıqlandırmağa başladılar, bu haqqda danışmağa başladılar. Me Too hərəkatı qlobal hərəkata çevrildi və bəlli ki, bunun nəticəsində artıq seksual zorakılıq normallaşdırılmamağa başlayır. Yəni seksual zorakılıqla mübarizəni birlikdə tələb eləməyə, bunun dayandırılmasını birlikdə tələb eləməyə başladıq. Və bu bir feminist mübarizədir. Hansı ki, bu feminist mübarizə interseksional bir feminizmdir. Interseksional feminizm hər mübarizənin hər formatını və hər tərəfli bir həllini tələb eləyir. Bu tələbin içərisində həmçinin irqi bərabərsizliyin aradan qaldırılması, sinfi bərabərsizliyin aradan qaldırılması və digər imtiyazsız və yaxud da hər hansı bir bərabərsizlik gətirən səbəblərin aradan qaldırılması hədəflənir. Ona görə də bizim mübarizəmiz, hansı ki, cinsi zorakılığa qarşı və ümumiyyətlə zorakılığın aradan qaldırılması üçün mübarizəmiz həmin interseksional feminist xəttdən, intervensiyadan keçməlidir. Və burada əslində mübarizəni həyata keçirən gender olaraq təkcə qadınlardan ibarət deyil. Düzdür, birinci mübarizə qadınlardan başlamalıdır, çünki onlar buna məruz qalır və onlar bunu haqqda danışmalıdır. Amma eyni zamanda bu bütün digər genderli insanlardan və ümumiyyətlə genderin tamamilə transformasiya olunmuş, gender rollarının tamamilə aradan qaldırıldığı və bərabər bir şəraitdə mövcud ola bilər. Yəni zorakılığın aradan qaldırılması. Cinsi zorakılıq halı baş verdiyi zaman individual səviyyədə mübarizə aparmaq mümkündür. Bunun üçün ilk növbədə zorakılıq eləyən şəxsə qarşı durmaq lazımdır. Yəni bu ən birinci addımdır. İlk olaraq sənə qarşı zorakılıq elədiyini başa düşürsən və sən buna dözmürsən. Yəni hər hansı bir cinsi zorakılıq halı olanda və ya buna cəhd olanda, cinsi zorakılığa cəhd olanda bu zaman susmamaq lazımdır və dərhal həmin şəxsə qarşı və ya şəxslərə qarşı durmaq lazımdır. Bu qarşı durma üçün əslində güc lazımdır insana. Yəni o özünü güclü hiss eləməlidir ki, ona qarşı zorakılıq eləyən şəxsə qarşı dursun. Ona görə biz hər birimiz bu haqqda danışmalıyıq. Yəni bu mövzu daha çox danışılsa, daha çox etiraz olunsa, daha çox ictimailəşsə, o zaman artıq insanlar, zorakılığa məruz qalmış insanlar başa düşəcəklər ki, onlar tək deyillər və bu haqqda daha çox etiraz eləyəcəklər, bu haqqda daha çox danışıb şikayət eləyəcəklər. Bu ilk addımdır. Yəni şikayət eləmək, bu haqqda danışmaq ən birinci şərtdir. Biz unutmamalıyıq ki, zorakılığın əsasında dayanan şey gücdür. Yəni bir insan özünü güclü hiss etdiyi zaman başqasına qarşı zorakılıq eləməyə cəhd göstərə bilər və ya zorakılıq eləyə bilər. O gücü ona verən faktorlardan biz əslində danışdıq. Amma bunun daxilində həm də bir insanın deyək ki, kütləvi auditoriyası ola bilər, ona güc verən hansısa səslər ola bilər, o hansısa mövzuda kimlərinsə diqqətini cəlb edə bilər. Bundan istifadə edib, yəni bu bir gücdür. İnsanlar onun arxasında var. O bu gücdən istifadə eləyib zorakılığa çağırış eləyə bilər və ya zorakılığı təşviq eləyə bilər. Bu zaman bunun da, yəni bu da eynən cinsi zorakılığa cəhd hesab olunur. Hətta kütləvi cəhd hesab olunur və bunun da qarşısını almaq üçün mütləq mübarizə aparmaq lazımdır və məncə hal-hazırda bu yaxınlarda baş verən hadisələrdə biz gördük ki, bu mübarizə çox önəmlidir və müəyyən səviyyədə var. Onun üçün biz cinsi zorakılıq halları gördükdə və ya ona çağırış gördükdə bu haqqda susmamalıyıq, danışmalıyıq və mübarizələrimizi birləşdirməliyik. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.